Hər birinizi salamlayıram. Xoş gördük, dəyərli izləyicilər. Son günlər Ermənilər kanalımızdan xəbər tutub və kanalımıza dayanmadan şikayət eləyirlər. Hörmətli izləyicilər, bizlərə dəstək olmaq üçün kanalımıza abunə olun və videonu maksimum şəkildə bəyənən ki, Ermənilərin şikayət cətlərinin qarşısını birlikdə ala bilək. Rusiya və Azərbaycan prezidentlərinin Moskva görüşünün nəticələri artıq Paşinyan hakimiyyətini qorxuya salmağa başlayıb. Moskvadan cəsarət verdiyi Erməni baş nazirin birdən birə sülhə üz tutması Azərbaycan və Rusiyanın sərt mövqeyindən qaynaqlanır. Ermənistan cəmiyyətində mövqey ziddiyyətləri dərinləşməkdə davam edir. Bu düşmən ölkədə demək olar ki, heç bir məsələ ətrafında ortaq mövqe müşahidə edilmir və bu Erməni cəmiyyətində düşüncə böhranına yol açır. Məsələ ondadır ki, Ermənistan ətrafında baş verən istənilən hadisiyə kəskin münasibətin göstərilməsi artıq adi hala çevrilib. Xüsusilə də bu düşmən ölkənin bir-birinə rəqib olan siyasi düşərgələri Ermənistanın maraqlarına cavab verən məsələyə belə kəskin müqavimət göstərirlər. Həmin məsələni əhəmiyyətdən salmaq üçün mütləq bir səbəb tapa bilirlər. Bir müddət öncə Avropa Birliyi Şurasının rəhbəri Şarol Mişel Cənubi Qafqaza səfər elədi. O Ermənistanda olarkən bir daha təsdiqlədi ki, Avropa Birliyi bu ölkəyə 2.5 milyard avro həcmində yardım paketi ayırmaq niyyətindədir. Və rəsmi İrəvan hər il 500 milyon avro məbləğində 5 il ərzində Ermənistana verəcəyi bu vəsaiti ölkədə islahatların aparılması, iqtisadi inkişafın təmin edilməsi məqsədilə xərcləməlidir. Əslində bütün Ermənistan cəmiyyəti Avropa Birliyinin bu maliyyə hədiyyəsindən məmnun olmalı idi. Ancaq bunun əksinə narazılıq eləməyə başlayıblar. Hətta bəzi erməni politoloqlar iddia eləyirlər ki, Avropa Birliyi 2.6 milyard avroluq yardımı Ermənistanı Azərbaycan üçün satınalmaq məqsədi ilə ayırır. Maraqlıdır ki, erməni politoloqlar bu iddialarını özlərinə məxsus qəribə arqumentlərlə izah etməyə çalışırlar. Ki, Avropa Birliyinə Ermənistanə ayırdığı 2.6 milyard avro ölkə əhalisinin rifah halının yüksəlməsinə səbəb olacaq. Rifahı yüksəlmiş ermənilər isə Ermənistanın milli hədəfləri uğrunda mübarizə aparmağa həvəs göstərməyəcəklər. Nəticədə Azərbaycan Cənubi Qafqazda özünün bütün hədəflərinə hər hansı müqavimətindən üzləşmədən nail ola biləcək. Ermənistana göstərilən yardıma qarşı çıxmaq üçün belə bir qəribə arqument icad etmək yalnız erməni politoloqların ağlına gələ bilərdi. Bir anlaşılır ki, Ermənistan cəmiyyətinin radikal revanşist qanadı öz ölkələrinin əhalisinin rifah halının yüksəlməsini qətiyyən istəmir. Ola bilsin ki, rifahı yüksələcək ermənlərin onlara təlqin olunan xəyalların mənasız və əhəmiyyətsiz hədəflərdən ibarət olduğunu anlayacaqlarından qorxurlar. Ona da qeyd edeyim ki, Paşinyan hakimiyyətinin Azərbaycan-Ermənistan sərhədlərində törətdiyi hərbi təxribatlar da revanşistlər tərəfindən tənqid mövzusudur. Əlbəttə ki, revanşistlər Paşinyan hakimiyyətini hərbi təxribatlar törətdiyinə görə qınamırlar, hətta şübhəsiz ki, bundan məmnundurlar. Sadəcə revanşistlərin hərbi təxribatların törədə biləcəyi təhlükə barədə fərqli ideyaları var. Məsələn, keçmiş prezident hərbi cinayətkar Robert Köçəryan hesab eləyir ki, sərhəd bölgəsində baş verən silahlı insidentlər bir mənalı şəkildə Azərbaycanın maraqlarına xidmət eləyir. Ermənistan hökuməti hazırda ölkənin sərhədlərini qorumaq niyyətində deyil. Hökumət bu silahlı insidentlərin Ermənistan əhalisini savaş təhlükəsindən qorxudacağına və gələcəkdə Azərbaycan qarşısında ediləcək düzəşlərə müqaviməti zəiflədəcəyinə ümid bəsləyir. Bu silahlı insidentlərlə Ermənistan əhalisini Dağlı Qarabağın Azərbaycan ərazisi olaraq tanınması anlamı daşıyacaq sülh sazişinə hazırlayırlar. Göründüyü kimi, olduqca qəribə yanaşmadır. Köçəryan bir tərəfdən Paşinyan hakimiyyətinin hərbi təxribatlar törətdiyini dolayısı ilə təsdiqləyir, digər tərəfdən isə iki ölkə arasında sülh sazişinin imzalanmasına qarşı çıxmaqla regional gərginliyin qalmasında maraqlı olduğunu sezdirmiş olur. Halbuki, regionda sülhün və sabitliyin olması ilk növbədə Ermənistan üçün həyati əhəmiyyət daşıyır. Ermənistan ordusunun keçmiş başqərargah rəisi Movses Akobyansa iddia elir ki, son günlər sərhəd bölgəsində baş verən silahlı insidentlər mərz demarkasiya prosesi ilə bağlıdır. Onun fikrincə, yerə sıxdakı atışmaların səbəbi odur ki, Azərbaycan hakimiyyəti orada demarkasiya prosesi aparır və 2 həftə sonra həmin bölgədə sərhəd dəyişikliyi baş verəcək. Azərbaycan öz məqsədinə çatacaq. Hətta ola bilər ki, bunun üçün rəsmi Bakı hərbi vasitələrə ehtiyac duymas. Bəranlaşılır ki, Ermənlər silahlı insidentlərinin məs rəsmi İrvan tərəfindən törədildiyinə qəti şübhə duymurlar. Çünki həqiqətən də rəsmi Bakının Azərbaycanın beynaqaq hüququnla tanınmış sərhədlərini bərpa etməsi üçün hərbi vasitələrə ehtiyacı yoxdur. Sadəcə Ermənistanın öz sərhədləri daxilinə çəkilərək Azərbaycan ərazilərini könüllü şəkildə təhvil verməlidir. Ancaq bunun əksinə olaraq Rəsmi İrvan müqavimət göstərməyə və hərbi təxribatlar törətməklə sərhədlərin demarkasiyası prosesini pozmağa çalışır. Yəni iki ölkə arasındakı silahlı insidentlərin əsas səbəbi məhz Ermənistanın hərbi təxribatlarından qaynaqlanır. Bu isə Ermənistan cəmiyyətinin nə qədər dərin siyasi psixoloji böhran daxilində olduğunu göstərir. Maraqlıdır ki, rəsmi irvanın bütün müqavimətsiyyətlərinə baxmayaraq, iki ölkə arasında sərhədlərin demarkasiyası prosesinin qaçılmaz olduğunu elə ermənilər özləri də artıq anlayırlar. Akopian və Ermənistan cəmiyyətini baş verənləri anlamaq üçün üçtərəfli anlaşmaları araşdırmağa çalışır. Bu gün biz o sənədlərin bəndlərinin həyata keçirildiyinin şahidi oluruq. Süyunikdə daha ciddi problemlər hələ də var və nəticə bizim üçün çox ağrılı olacaq. Ola bilsin ki, Akopian Ermənistan üçün bəzi proseslərin gözlənildiyindən daha ağrılı məzmundaşıya biləcəyində haqlıdır. Çünki keçmiş SSR-in dağılmasından dərhal sonra ermənlər Azərbaycanə məxsus əraziləri ələ keçiriblər. İndi isə son 30 ildə işğal altında saxlayıb faydalandıqları həmin əraziləri əsl sahibinə, Azərbaycana geri qaytarmaq lazımdır. Ermənistan cəmiyyəti isə hələ də bu reallıqla barışmaq istəmədiyi üçün gərginlik davam edir. Ancaq son günlər baş verən hadisələr də göstərir ki, bu proseslərin qarşısını almaq mümkün deyil. Paşinyan hakimiyyətinin Amerika və Fransa bəslədiyi ümidlər boşa çıxmağa başlayıb. Artıq Rəsmi İrvan anlamağa başlayıb ki, həmin dövlətlər verdiyi vədləri yerinə yetirməyə Ermənistanı qorumağa qadir deyillər. Ona görə də Rəsmi İrvan son vaxlara qədər yayınmağa çalışdığı, Rusiyanın da maraqlarını ifadə edən üçtərəfli anlaşmaları yenidən icra etmək barədə düşünür. Böyük ehtimalla Rusiya və Azərbaycan prezidentlərinin Moskva görüşünün nəticələri Paşinyan hakimiyyətini artıq qorxuya salmağa başlayıb. Üçtərəfli anlaşmaların icrasından və sülh danışıqlarından imtina edilməsinin Ermənistanə vəd elədiyi real təhlükənin nə qədər ciddi olduğunu nəhayət ki, anlamaq üzrədir. Ona görə də əslində son günlərə qədər Amerika və Fransanın dəstəyindən cəsarətlənib, hərbi təhribatlar törədən rəsmi İrəvan indi yenidən sülhün və sabitliyin önəmini qabartmağa çalışır. Həralda baş nazir Nikol Paşinyanın Ermənistan hökumətinin son toplantısında Azərbaycanla sülh danışıqlarının başlamasına hazır olduğunu təsdiqləməsi önəmli məqamdır sülh və sabitliyin alternativi yoxdur və Ermənistan hökuməti Ermənistanın Qarabağ və ümumilikdə region üçün sülhün inkişafı ərazisinin başlaması üzrə mandatı həyata keçirməyə hazırdı. Göründüyü kimi Paşinyan hakimiyyət olduqca ağır vəziyətə düşüb. Həç halda sülhün və sabitliyin alternativsiz olduğunu qəti yenənləyə bilməz idi. Şübhəsiz ki, ona bu reallığı anlaması üçün Azərbaycan və Rusiyanın effektiv yardım göstərdiyini də ehtimal da mə mümkündür. Və yəqin ki, fransız ssenaristi ilə cəsarətləndirilmiş Erməni baş nazirin birdən-birə sülhə dəyər verməsinin sirrini də məhz bu məqamda axtarmaq lazımdır. Və istisna deyil ki, Qarabağda yaxın dövr üçün məcburi etmə əməliyyatını görə bilərik. Prosesin yekunlaşması üçün bu bütün tərəflərə hətta paşinyana da sərf edir. Baş verənlərin fonunda iki informasiya diqqət çəkir. Birincisi, Qarabağda separatçıların qondarma müdafiə naziri Mikayil Arzumanyan vəzifəsindən getmək istəyir. Mümkündür ki, Arzumanyan proseslərin inkişafını anlayır və qovulmuş general kimi xatırlamaq istəmir. İkincisi Paşinyan Azərbaycanla sülh danışıqlarına hazır olduğunu elan edib. Şəlbəcər sərhədinə Rusiyanın yaxud beynəlxalq müşahidəçilərin gətirilməsi bunun delimitasiya və demarkasiya prosesinə kömək edəcəyi təklifini yenidən səsləndirdi. Nikol açıq mətnindən çıxış eləmsə də, sözlərindən sülh danışıqlarının Qarabağla bağlı yox, sərhədlə bağlı olduğu nəticəsi çıxır. Görünür, İrəvanda Əliyevlə Putin-in anlaşdığını düşünürlər.